Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin dəstəyi ilə keçirilən 8-ci Muham Televiziya müsabiqəsi davam edir. Bugün müsabiqənin növbəti dinləməsi Mərdəkan Mədəniyyət Mərkəzində keçiriləcək. İştirakçılar Məhəmməd Hüseyn Şəhriyarın yaradıcılığına müraciət edəcəklər. Xatırladaq ki, Muham Televiziya müsabiqəsi həftədə 2 dəfə, çərşənbə axşamı və cümə axşamları Azərbaycan Televiziyası və Mədəniyyət Kanalı vasitəsilə canlı yayımlanır.